And it's really difficult and really a responsibility to have a speech in front of such kind of audience. Kinonu sevən hər bir kəsin burada olması sevindirici haldır və bu işdə bizə dəstək duran hər bir qurumlara öz təşəkkürümü bildirirəm. Əgər bu festivaldakı gözəl filmləri izləmək istəyirsinizsə, hər gün səhər saat 11-dən 16-10-a kimi Nizami Kino Mərkəzində tutub qoya bilərsiniz və deyim ki, filmlərə giriş sərbəstdir və hər bir kəsə təşəkkür edirəm ki, bizə dəstək durmuşsunuz, həm də Azərbaycan kinosuna, Azərbaycan gənc kinematografçılarına dəstək durub bu layihəni dəstəkləmək üçün bu zala gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm.